Toy və digər kütləvi məclislərin bərpası üçün i gunayı məqbul hesab olunmur. Bir qazın məlumatına görə, bunu Nazirlər Kabineti yanında Operativ Qərarcağının keçirdiyi mətbuat konfransında Tibbi ərazi bölmələrinin idarəetmə birliyinin idarə heyətinin sədri Ramin Bayramlı bildirib. Təbib sədri qeyd edib ki, i gunayında toyuların keçirilməsi gözlənilmir. Hazırda 10 nəfərdən çox adamın bir yerə toplaşması qadağandır. Əhaliyə bununla bağlı planlaşdırmalar aparmaq tövsiyə edilmir.